Herkese selamlar dostlar. Bugün yeni bir Madot 2 videosu ile tekrardan karşınızdayım. Uşaqlar, bugün ne edirik? Bugün başlıqlan da, bəli, bəli. Azərbaycan dili çox gözəldir. Başlıqdan da gördüyünüz kimi, bəli, başlıqdan da. Hə, bu qrammatikanı gəlib başqa yerdən öyrənə bilərsiniz. Trafiklərə, yəni trafik kurallarına uymaq. Hə, başlıq yadımdan çıxmışdı. Trafik kurallarına uymaq. Yəni qısacası izah eləyim. Maşın sürürsüz. Ay, mən hara girdim? Maşın sürürsüz. Məsələn, dəyirsiniz ora, bura, ora, bura, yəni adam əzirsiniz, maşını maşına vurursunuz. Biz bunları eləməyəcəyik uşaqlar. Mən bunun kar simulator formasını çəkmişdim. Yəni o qədər də effektli deyil, çünki maşınlar falan bu formada deyildi. Daha pisdir. Salam aleyküm qanım. Bu nə vid fasonda? Ay, sən niyə ağzında qaz maskası var? Nəysə. Yəni maşınlar bu effektdə falan deyil. İçindəki sürücülər falan heç bir görünmür. Yəni məsələn polisə dəydik. Polis fiu fiu fiu, nə bilim 2 ulduz da hamısını döşüyür. Yəni burada da Madot 2-də. Biz indi elə eləməliyik ki, heç biri olmaya. Normal həyatda kimi də, yəni normal həyatda necə olur? Yəni normal maşınımızı sürürük də, ora bura vurmuruq ki. Yəni indi uçmaqdır falan, o taksilərin işi, taksilər onu eləyir. Hər nəsə. Mən istəyirəm onda başlayaq. Siz də videonun davamında görərsiniz. Mission completed deyilən bir şey tapdım. Tapdım deyəndə, yəni özüm fikirləşdim uşaqlar. Baxın, burada belə bir dənə yeri var. Niyə bura? Özüm də bilmirəm. Uzaqdır çünki. Yəni şəhərin bir başından o birisi başına qədər yol var. Yəni bura qədər heç bir maşına, heç bir şeyə dəymədən gedə bilsək, sizdən 50 like üstü istəyirəm. 50 like üstü əməl başı sizə istəyirəm. Amma məsələn dəydiksə video anı qurtarır. Sağ olun uşaqlar, gəlin video görüşərik. Bay bay. Bu formada. Nəysə, bir dənə baxaq, başlamağa ehtiyac var. Maşın oy girirdim ha. Bir də ki Mercedesin peredokunu azaltdım. Çünki peredokla getmək olmur, sürmək olmur. Belə də dönmür. Bir dəqiqə. Yavaş-yavaş xəritədən izləyə-izləyə. Bu insanlar niyə yolun ortasından gedir axı? NPC-lərin başı qaçıb deyə Allah. Yolun ortasına çıxır. Vuranda da günahkar biz oluruq. Nəysə, yavaş-yavaş, yavaş-yavaş keçək. Sən lap qabağımdakı maşın, sən qabağımıza da keçərsən, ha, birdən qəsdən vurarsan. Mən ona dəymədim, o mənə dəydi. Yox ha, uşaqlar, nə danışırsınız? Mən ona dəymədim, o mənə dəydi. Siz gördünüz, o sürtdü. O, vurmaq, nə bilim, ora-bura dəymək deyil, o sürtdü uşaqlar. Mən nəysə, hə, bir dəqiqə, qırmızı işıq bizə yaşıl işıqdır. Hə, bir də bura yaşıl işıqdır. Davam eləyə bilərik, davam eləyə bilərik. Yaxşı, ha, buralarda maşın yoxdur. Dəyməyək, nə qədər ki maşın yoxdur, sürətlə keçməyə çalışaq. Bu dəqiqə 80-lə, yəni 80-lə, 70-lə gedirəm də. Əlim sıraz tormozda olur ki, birdən ora-bura vurarım da. Bax, maşınlar spam olur birdən-birə. Gedərəm, girərəm bir spam olan maşının altına zada qalaram orada. Bir dəqiqə. Allah, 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 vururlar, vururlar bunlar. Mərdim azarlığınızı məndən o tərəfə tullayın. Mənə qatışmayın, qardaş, mənə qatışmayın. Şöyle bir də burada dubalar var. Bu dubalara dəymək olmaz. Hə, dəymədik, dəymədik. Sonra... NPC, bax, burada maşınlar spawn ola bilir, o birisi sol yolda. Yəni, ehtiyatlı olmağa ehtiyac var. Bir dəqiqə, mən biraz qabağa vereyim. Şöyle, bir də ki, svetoforlarda dayanmıram, çünki arxadan maşınlar gəlirlər, vururlar. Yəni, bizi görmürlər. Belə deyim də, oyun deyir ki, sür keç də, yəni sən orada qayda qanun pozuntusu falan olmur sənə. Amma mən dayanmıram yenə də, çünki bax, məsələn, mən burada dayansam, arxadan gəlib vuracaq, videoda o an qurtaracaq. Nəysə, keçməyə çalışır. Polis müəllim, necəsiz? Nəysə. Keçək buradan. Bura, bu yol dağınıq idi. Mən niyə bu yoldan saldı? Ayda, bir dəqiqə, mən keçməliyim o birisi. Bir də o birisi yol keçmək olur. Bir dəqiqə. Buradan ehtiyatlı formalı keçək. Orta ilə gedəcəm belə. Çünki bura mən hara loba-lob girirəm, hə. Çuxura düşürəm, eləyirəm, sanla. Lazımdır. Hələ ki, uşaqlar, yola bir dəqiqə baxma. Mən gedirəm belə. Hə, belə getmirəm. O, uşaqlar, demək olur yolun yarısını getmiş ya. Qəşəng, qəşəng. Heç bir yerə dəymədi. Yəni biz usta professional Madot 2-ciyik də qaqa. Hələ ki heç bir yerə dəymədən yavaş-yavaş gedək. Yaşıl işıqdır, bir dəqiqə. Buradan dönək, dönək, dön, dön, dön. Yavaş-yavaş heç bir yerə dəymədən. Əgər uşaqlar bunun davamını istəsəz, belə deyək də, yəni tamamlasaq 50 like. Amma davamını istəyirsə 30 like-dan yuxarı. Deyəsiniz ki, sənin 13.000 abunən var, qardaşım. 30 like-dan. İzlənmələr azdır. Yəni izlənsə, paylaşım o çox olsun, uşaqlar, sizdən istəyirəm. Paylaşım, like, abunə, izləmə. Allah, səhv girdi, səhv girdi, bir dəqiqə. Hə, bunlar çox olsa çox gözəl olar. Allah, reklam gəldi. Davam eləyək. Hə, yəni bunlar çox olmalıdır ki, mən də like-lar falan çox qoyum. Deyəsiniz ki, ay yox, hə, buna abunə olmayaq, like çox olmasın. Nə qədər davamı gəlsin. Yox, uşaqlar, eləməyin. Abunə olun ki, mən də artım da. Aha, bu bizi niyə belə yola saldı? Kəsə yola salır. Ha, belə yol olur. Gəl bir daha daşa girəcəm, sonra günah məndə qalır. Bir dəqiqə, bir dəqiqə, ehtiyatlı olaq, yoldan çıxmayaq. Ora bura girməyəsən Allah. Yerdə daşlar falan var, onlara da dəyməyə ehtiyac yoxdur. Çünki doğrusu həyatımızda biz heç bir daşa elə üstünə getmirik, girmirik də heç bir daşa. Maşın altı falan əzilər də, onun üçün, yəni bilərsiniz də özünüz. Hər nəsə qatar yolundan keçirik. Təsəvvür, qatar gəl vururdu, oy da, nə pis olardı. Nəysə, demək olar çatmışıq, çatmışıq. Oy, çox qısa məsafə qalıbdı. Buralarda dəyməsək halaldır bizə. Bir dəqiqə, burada qatar falan keçir. Ay yox, yol onsuz da bir şey tutubdu. Nəysə, ehtiyatlı ehtiyatlı keçməyə çalışaq. Əgər bunu tamamlaya bilsək, ikincisi elə bil, bu level 1-dir, bir də level 2 olacaq. Allah Allah, deyə, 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 xanım, xanım, buyurun keçin, zəhmət olmasa. Siz burada bir saat gözləməliyik. Keçib qurtardı bu siqnal. Bəlkə keçib qurtarasız da. Nəysə, dönək buradan. O, çox pis öldüm, çox pis öldüm. O, maşın gəlir. Hə, qırmızı işıqda dayanmağa ehtiyac var, var. Bunlar getsinlər, getdilər. Всё. Davam eləyək, eləyək, tamam. Sonra buradan, hardan dönürəm? Belə, yo, yo, bura, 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 bura. Hə, bir dənə belə bir yer seçsin. Bilmirəm bura niyə seçmişəm. Nəsə, girək görək orada nə var, nəsə Cars falan göstərdi. Bəlkə nəsə alıb eləyərik də, görək də. Demək olar çatmışıq. Biraz sürəti basıram. Bayaqdan yavaş-yavaş gedirəm, mənim də hövsələm darıq deyə. Biraz sürəti basıram. Ola, ola, saxla, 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 saxla. Deyə, hə, bu Cars buradadır. Deyə, içəriyə də girək. Şöyle demək olar çatdıq uşaqlar. Halaldır bizə. Aa, bu Cars başqa şey. Çıx qardaşım, çıx. Uşaqlar, level 1 completed. View, halaldır bizə, halaldır. Sizin üçün 50 like plus gəlməlidir. 50 like üstü gəlməlidir. Buradan hara gedir uşaqlar? Bayaq bir dənə yerə girmişdim. Ora haradaydı bir dəqiqə. Mən özüm də videodan kənar oynayacağam biraz. Ayda. Aha, bir də bura. Uşaqlar, al bir dəqiqə. Səhv girdim. Bir dəqiqə, bir dəqiqə, bir dəqiqə. Hə, haradaydı? Al yerini itirdim. Hə, bir də bura. Bura qədər sağ salamat gəlsək və o parkuru da tamamlasaq bizə halaldır. Amma heç bir maşını dəymədən. Level 2 uşaqlar başlayır. Level 2 döşü başlayır. İndi mən hardan keçməliyəm? Mənə bir də kəsə yol ver. Ha, kəsə yol. Kəsə yollarda maşın olmur deyə rahat olur. Oh, ola, səhraya gəldik işte. Nə deyirsiniz uşaqlar? Səhradan gedək. Səhradan getsək kəsə olur. Oo, səhradan nəyə gəldik? Səhradan getsək birbaşa üstünə çıxırıq. Ba, əgər biz bu, bax, bu yolla gəlsək, keçsək, buradan da, nə bilim, bura gəlsək, oh, uzundur, uzundur. Ancaq və lakin biz səhradan düppələmdüz, bax, bu formada gəlsək, o daha uyğundur məncə. Neyniyək? Dəli oyun prozu başladı şoya. Qardaşım, show pictures yaradacağım. Ola, ola, hər Mercedes, hər Mercedes. Mercedes dözər görəsən. Görən motor falan dözər. Ola, ehtiyatlı ol, ehtiyatlı ol. Bir dəqiqə, aşsa eləsə uşaqlar, yəni oyun, yəni video bitir. Aşmamalı, uşaq, aşırtmamalıyıq. Aşırsa onsuz biz də ölürük də. 1500 bura daha az kəsər də, bura daha yaxşıdır. Ehtiyatlı, ehtiyatlı, buradan kəsərmi, buradan kəsərmi, qəşəng. O daşlı gəldi, bir də daş, daş var, daş var, daş var. Ala, burada yol var, ayda. Ala, yol vermə qardaşım, bir dəqiqə icazə verin, icazə verin mənə, icazə verin mənə, qəşəng, qəşəng. Keçsin. Bir dənə burada, bir dənə buradan çıxar, qəşəngsən çeşka. Qəşəngsən çeşka. Bir dəqiqə keçək buradan, ola, ola, yavaş, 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 yavaş. Hələ ki dözür, yo, yo, salamatdır. Bufer falan heç biri çıxmayıb hələ ki. Yavaş ol, ay, ay, ol, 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 yavaş ol, yavaş ol. Daşlara girmişdi ya. Saxla, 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 keç, keç, keç. Aa, golfa girmişdi ya, Allah haqqı. Yaxşı qurtardıq, yaxşı qurtardıq. Dayanmaq istəyirdim, dedim, ha, hara dayanırsan, bu qabağa getirir. Yəni, sürəti vardı, sürəti mən 30-dan getsə, mən bunu dayandırmalıyam, arxaya verməliyəm, o qədər da birbaşa qabağa get, qurtarsın. Yo, çatırıq, ha, o parkur da eləsə uşaqlar, bizə halaldır. Amma hara gəldim, hara düşdüm mən? Ay, aşmadı, aşmadı, aşmadı. Şimdi qəşəng hələ ki aşmayıbdı. Amma ilişdi də. İlişməmə, ilişmə, ilişmə, ilişmə. Çıx. Aha, qəşəng, qəşəng. Bura çox çökəkdir. Çox, yox, çox çökək deyilmiş. Neysə, ücə az qaldı, uşaqlar, az qaldı. Səhradan ücə çıxmağa neçə kilometr... Aşma, aşma. Gələn videolarda görüşərik. Sağ olun. Ya da düşündüm sağollaşmayaq. Niyə sağ? Ay, ay, maşın getdi. Ay sən o bu da gedir. Ay qaqa dayan, dayan. Ay kişi, ay çeşqa. Abi çeşqalar niyə belədir? Ya da dedim dayanmayaq. Niyə videonu bitirirəm? Niyə bitirmədim? Ala deyib dayan bir min də bizi bilə də. Çünki uşaqlar level 1-i başarılı bir şəkildə tamamladıq. Kars yazılan yerə getdik. Niyə ikinci bir şans olmasın deyə özümdə fikirləşdim və özüm özümə ikinci bir şans da verdim. Sən hoqqaya bax bir dənə ikinci şans uşaqlar. Burada da nə bilim ora bura vursaq, aşıtsaq ikinci şans, üçüncü şans yoxdur. Allah reklam da gəldi. Uşaqlar buranı da keçək. Demək istəyirəm ki, buraları 2x-ə qoyacam. Yəni hər şeyi görəsiniz amma 2x forması. Yəni dəymə falan olsa əlbəttə video bitəcək. Bir dəqiqə bura yoldur. Hə, yola demək olar ki, çıxmışıq. Bir dəqiqə ehtiyatlı ehtiyatlı davam edək. Buraları 2x-ə qoyacam. Uşaqlar 2x-ə rahat-rahat siz də izləyərsiniz. Mən də yorulmadım. Danışmaqdan yoruldum. Bir dəqiqə buradan yol var. Davam eləyək. Yollar. Aha, bir də buradan yol var. Bir dəqiqə. Dəymədən yavaş-yavaş. Buradan çıxar, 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 çıxar. Qəşəng, qəşəng. Bir dəqiqə. Aha. O dəymə, dəymə, dəymə. O, buradan çıxamarıq. Bir dəqiqə. Çıxarıq, çıxarıq, çıxarıq. Bir dəqiqə, əyrimsə buradan girəcəm belə. Yavaş, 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 yavaş. Aa, buradan çıxış olmuyor bir dəqiqə. O, buradan çıxış olmuşsa da buradan biz çıxarıq, heç bir şey. O, maşın, maşın, bir dəqiqə. Çıx da, day, ay, bir çıx da. Hə, bir də buradan çıxma olur, bir dəqiqə. Yavaş, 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 yavaş. Çıxarsan, çıxarsan. Qəşəng çıxdı. Ah, yetişdik. Bir dəqiqə. Çıxar, oradan çıxdım deyə buradan şans verməyə çalışdım ama. Buradan da gəlməyə çalışacaq. Buradan sürətini keçsəm maşın dəyməsin, qəşəng. Kəsə yoldan heç bir şey, heç kim dəyməz yəqin. O, maşın çıxdı bir dəqiqə. Buradan piyada yolundan kəsə bilərik o birisi yola. Aha, qəşəng, qəşəng. Maşınlar falan gəlir, polis, polis. Qəşəng, qəşəng, qəşəng. Uy, bir dəqiqə, dayan, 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 dayan. Buradan hepsi bir dəqiqə, mən buradan düşə bilərəm. Düşmə, düşmə, düşmə. Ay, zibil. Uşaqlar və şok, şok, şok. Videomuz burada bitir. Üçüncü level tamamlaya bilmədiyimiz üçün bu iki, hə, ikini. Elə bir birini tamamladıq, bir dənə şans verdi. Oradan bura tullandım. Nəsə maşın düz düşdü, düşməyin amma yəni içalatımız falan dağılıbdı yəqin. İstədim saxlayım oradan bu formada, nə bilim oradan gəlməyə çalışdım, bu da alınmadı. Kəsə yollarından getməməyə çalışardım, nəysə də. Bir də buradan tullanaram görəsən. A, bir də bura, bura, bura. Mən əslində bura gəlmək istəyirdim. Bir dəqiqə. Buranı göstərim. Mən bura gəlmək istəyirdim. Burada belə şeylər falan var. Yəni bunlar partlayır. Bir dəqiqə. Uzaqdan bir dənə göstərim. M4 ilə vururam. Məsələn, bu formada bunlar partlayır. Yəni bunlara nəzarət eləyirəm. Baba vuran kimi partlayır bir dəqiqə. Bir dəqiqə. İki də gülləm var idi, onları qutar deyə. Hə, snayperlə vuraq bir dənə bax. Məsələn, bu formada hamısı partlayır. Bu da. Hə, nəysə də, yəni bu formada partlayır. Yəni bunları dəymədən keçməyə çalışacaqdıq. Da nəysə, sağ olsun bizim çeşqamız oradan tullandı. Tormuzu bax tutmurdu. Bax mən neyniyim? Tormuza basıram, qaz verir. Yəni demək istədiyim odur ki, uşaqlar, çeşqanı sürməzdən əvvəl bunun bir orasına, burasına, yəni tormuzdur, motordur falan hamısını fikir verin, sonra sürün də. Yəni orada oradan bax, düz oradan bura tullanmaq nədir axı? Düz düşdü, heç bir şey olmadı amma yəni videomuz bitdi də bunun əlindən. Nəysə, burada nəsə, hə, bir dəqiqə partlatmaq istəyirəm. C4, a bir dəqiqə C4 alın bir dənə özümə. Son bitirişi nədir? Partlayışını eləyim. Daha 4 dənə C4 aldım qəşəng. Bir dəqiqə biz buradan bir dənə tullanmağa çalışaq. Bu niyə belə oldu, hə? Tullandı qardaşım. Oh, Allah buna tormozu tutmur. Sən niyə buradan tullanırsan? Yavaşca buradan tullandı. Bir dəqiqə buna bax. Tullanmağa bax bir dənə. Bax, bax bir dənə. Qəşəng, bir dəqiqə, bir dəqiqə. Bir dənə xahişim, tullan təzədən. Sigma, ay Sigma, tullan bir dənə. Ay, adam bir bura tullanır, bir başı aşağı tullanır. Bu. Nəticələr, bitirişi C4-dən eləyəcəm. Yəni, burada BMW olsaydı, BMW ilə də yoxlayardım. Bu dəfə bu Mercedes-ni elədim. Əgər davamını istəyirsinizsə, like atmağı və abunə olmağı unutmayın. Dediyim kimi 50 like plus gəlməlidir. 50 like üstü gəlməlidir. Niyə? Çünki birinci leveli başarılı elədi. İkinci leveldə də yəni sağ olsun. Tormuzu olan biz bunlar hə. Tormuzu olan Mercedes, ay güllə atanda bunlar partlamır. Yəni görün, bax məsələn mən bura atıram. Oo, nə təri? Bir dəqiqə. Başqa snayper də yoxlayım görüm hə. Bir dəqiqə. Aa, olmur. Nəysə, tormuzu tutmayan qardaşımız bizim bu çeşqamıza gülə-gülə. Oh, 4 dəfə partladı deyir. Allah, bir də faralar qaldı. Yo, yo. Bunun tormuz olmasa faralar yaxşıyalar. Gelin çeşqa farası alın, iş ellənin. Sağ olun, özünüzə yaxşı baxın. Hələlik.